Mən bu ağlamalı, mən bu gülməli, dünyaya ağlayıb gülməyə gəldim. Bir dünya tapılmaz bundan ölməli, mən də tamahlanıb ölməyə gəldim. Hacı Şahin Həsənli ölümündən bir neçə saat əvvəl sosial şəbəkə hesabında Ramiz Rövşənin bu misralarını paylaşıb. Sanki öləcəyini bilirmiş kimi həyatla bu şəkildə vidalaşıb. Yer dağılır, göy dağılır onun. Hadi çox yaxşı adam idi. Çox da onun hörməti, izzəti, Allah rəhmət eləsin. Hər zaman, hər kəsə o dua edirdi. Amma bu dəfə göyə açılan əllər onun üçün oldu. İslamı başa salan, təbliğ edən, düzgün olan bir insandı. O bizim əlimizdən getdi. Çox çətindir, həqiqətən çox çətindir. Onu sevən, tanıyan hər kəs üçün böyük bir sarsıntı oldu. Mən bir şəhid atası kimi Hacı Şahinlə dəfələrlə görüşüm olur. Hacı Şahin şəhid ailələri ilə çox yaxınlığı var idi. Tanınmış ilahiyyatçı bu gecə səhərə yaxın dünyasını dəyişib. Ailəsinin bildirdiyinə görə, Şahin Həsənli dünən özəl tibb müəssisələrinin birinə müraciət edib və müayinədən keçib. Təbib isə 48 yaşlı ilahiyyatçının ürək tutmadan vəfat etdiyini açıqlayıb. Yaxınlarda elə hazırlaşırdı ki, balalarını da götürüb rayona gəlsin. Dedi, gəlin bir axın, gəlsəydi, heç olmasa gəlsəydi, bir axınızı görüş edəyərdik. Hacı Şahinlə vida mərasimi Məşədi Dadaş məscidində keçirilib. Daha sonra o, Yasamal qəbristanında torpağa tapışırılıb. Həmçinin Hacı Şahinin qəfil ölümü ilə bağlı araşdırma başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Ruzana Kərimli, Ramil İbrahimov, Xəzər Xəbər.